Növbəti sualımız isə doğru mühakiməni müəyyənləşdirməklə bağlıdır. Deməli burada baxırıq A bəndinə. Qiymətləndirmə standartı məzmun xəttini 4 səviyyə üzrə qiymətləndirməyə xidmət edir. Baxın dəyərli izləyicilər. Qiymətləndirmə standartı məzmun xəttini yox, təlim nəticələrini ölçməyə xidmət edir. Buna görə də biz məzmun xəttini 4 səviyyə üzrə qiymətləndirmirik. Biz dərsin məqsədini 4 səviyyə üzrə qiymətləndiririk. Buna uyğun meyarlar çıxarırıq. Bu səbəbdən A variantı yanlışdır. A variantını silirik təbii ki. B bəndinə baxırıq. Əsas standart məzmun xətti üzrə mənimsəniləcək biliklərin mövzusunu müəyyən edir. Baxın dəyərli izləyicilər, əsas standart biliklərin mövzusunu müəyyən etmir. Çünki əsas standartın işi sadəcə fəaliyyətin istiqamətini müəyyənləşdirməkdir. Əsas standartla bizim o qədər də geniş bir işimiz olmadığına görə, gördüyünüz kimi Time-ında yeni nəşrlərindən artıq əsas standartla bağlı məlumatlar çıxarılıb, daha da qısalaşdırılıbdır. Yəni sadəcə yadda saxlayın ki, əsas standart məzmun xətti üzrə fəaliyyətin istiqamətini müəyyənləşdirir. Bu qədər bunu bilsəniz sizə bəs edər. C variantına baxırıq. Məzmun standartı nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyən edilməsidir. Əvvəlcədən sözü açar sözümüzdür bizim və bu təbii ki, təlim nəticəsinə aiddir. Məzmun standartı yox, burada təlim nəticəsi olmalıydı. Digər sualımızda deyilir ki, təhsil proqramlarında müxtəlif fənlər üzrə illik təlim nəticələri əks olunur. Bəli, doğru fikirdir, çünki hər bir təhsil proqramında, yəni ölkənin təhsil proqramında bütün fənlər üzrə illik təlim nəticələri əks olunur. Məsələn, 5-ci sinifdə şagirdlər nə əldə etməlidir? 6-da, 7-də və yaxud da digər siniflərdə. Baxırıq sonuncu olaraq Y bəndinə. Cavabımız təbii ki, D bəndidir. Doğru mühakimə D bəndində verilibdir. Y bəndində səhv nədir? Məzmun xəttinin tələb etdiyi bacarıq formalaşarsa, bu növbəti təhsil səviyyələrində onun dəyişilməsini mümkün edir. Təbii ki, bilirik ki, məzmun xətti dəyişməzdir. Yəni, bilik və bacarıqlar dəyişir, sadəcə alt standartlar hər il dəyişir. Amma məzmun xətti 1-ci sinifdən 11-ci sinifə qədər eyni olaraq qalacaq. Məsələn, Azərbaycan dilində dinləyib anlama və danışma, oxu, yazı, dil qaydaları. Bu heç vaxt dəyişməyəcək. Bu səbəbdən də cavabımız, doğru mühakiməmiz 14-cü sualda D bəndi olacaq.